Göz sağlamlığı nəzarətdə mütəmadi göz həkiminə müraciət edib rutin check-up müayinələr keçməklə nəzarət edə bilərik. Əgər gözünüzdə heç bir problem yoxdursa, ailə anamnezinizdə hansısa bir göz xəstəliyi varsa, risk qrupunda sayılırsınızsa, mütəmadi göz müayinəsi keçməyi tövsiyə edirik. Məsələn, 40 yaşından sonra şəxslərə göz daxili təzyiqin rutin müayinəsi yoxlanması tövsiyə olunur. Məktəbli uşaqlarda akkomodasiyanın pozulunluğu, yaxud hansısa bir refraksiya qüsuru olub, çəp gözlüyü olub, yorğunluq olub olmadığını, tənbəlliyin olub olmadığını vaxtında aşkarlaması üçün məktəb yaşlarında skrinin kimi müayinə keçməyi tövsiyə edirik.